Xocalı faciəsi qurbanlarının xatirəsi demək olar ki, bütün Avropa ölkələrində böyük ehtiramla anılır. İspaniyada istisna deyil, bu ölkənin Barcelona şəhərində faciə qurbanlarının xatirəsinə həsr edilmiş klassik musiqi konserti təşkil edilib. İl öncə Xocalıda həyatını itirən insanların xatirəsi bir dəqiqəli sükutla yad edildikdən sonra faciədən bəhs edən video çarx nümayiş etdirildi. Azərbaycanın İspanya Krallığındakı səfiri Ramiz Həsənov soyqırma haqqında ətraflı məlumat verdi. Səfir bildirdi ki, Xocalı faciəsinə hüquqi qiymət ilk dəfə ümumilli lider Heydər Əliyev tərəfindən verilib. Artıq illərdir ki, bütün dünyada Heydər Əliyev fondu tərəfindən Xocalıya ədalət kampaniyası həyata keçirilir. Sistemli məlumatlandırma nəticəsində dünyanın 20-dən artıq dövləti, Amerikanın çox sayda ştatı faciəni soyqırma kimi qəbul edib. Səfir Ramiz Həsənov Azərbaycanın öz torpaqlarını işğaldan azad etməsilə Xocalı faciəsinin də qisasının alınmış olduğunu dedi. İndi Azərbaycan qisas deyil, Xocalı faciəsinə ədalət, bu faciəni törədənlərin qanun qarşısına çıxarılmasını tələb edir. Anın mərasimi klassik musiqi konserti ilə davam etdi. Əməkdar artist Turan Manafzadə dünya klassiklərinin əsərlərini, Laçın, Sarı Gəlin xalq mahnılarını, eləcə də faciəyə həsr edilmiş Xocalıya əsərini ifa etdi. Xocalı əsərini bütün dünyada hər zaman həm ifa edirəm, həm dirijorluğunu edirəm, həm tək solo piyanoda, həm qrup olaraq, orkestr olaraq da ifa edirik və bunu qürurla hər zaman ifa edirik. Bu əsərin də yazılma məqsədi həm də dünyadakı bütün savaşları, bütün insanlığa qarşı edilmiş haqsızlıqları protesto etmək və barış mesajı vermək məqsədli bir əsərdir bu. Barcelona Azərbaycan evinin Qarabağ və Xocalı həqiqətləri ilə bağlı həyata keçirdiyi layihələrə nəzər salındı. Bundan sonra atılacaq addımlar haqqında məlumat verildi. Elzar Ağayev, Azərbaycan Televiziyasının Avropa Bürosu, Barcelona, İspaniya.